Bugün yeni gənclərlə tanış olacağıq və onların vasitəsilə vətənimizi bir daha tanıyacağıq. Boş vaxtlarınız varsa, yəqin ki, maraqlarınız, hobbiləriniz də var. Əsasən, xarici dillərə marağım var, ingilis dili əsas. İngilis dilində rahat danışa bilirsiniz, yoxsa? Normal. Əla, maraqlarınız yoxdur? Maraqlarım, kitab oxumaq var, tarix əsərlər. Bir də dedektiv əsərlər oxumaq. Dedektiv əsərlər. Son əsərlər. Müəllif, hansı müəlliflərin? Ceyşir, hansı səbəb oxumuşam, axırıncı dedektiv. Boş zamanlarımda daha çox Azərbaycanın müstəqillik tarixi ilə maraqlanmaq, 88-93 dillər və şahmat oynamağı xoşlayıram. Şahmat, həvəskar kimi yəni? Bəli. Yoxsa hansı turnirlərdə iştirak edir? Yox, həvəskar kimi. Həvəskar kimi. Aydındır. Bakı Dövlət Universitetində oxuyub, müəllim olmaq istəyirəm. Pedagoji fəaliyyətlə məşğul olur. Bəli. Lap yaxşı. Hansı fən üzrə? Necəni? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. İstəyirəm. İmistralı Xəlifə kəndindən. 2000-ci ildə orada anada olmuşam, 2007-ci ildə də həmin kətdə məktəb 1-ci sinifə daxil olmuşam. 2018-ci ildə sınav imtihanlarında da 4 balından Sumqayıt Dövlət Universitetinə qəbul olmuşam. Dil Ədəbiyyat Məlumiyyə. Sumqayıt Dövlət Universitetində? Dil Ədəbiyyat Məlumiyyə. Dil Ədəbiyyat Məlumiyyə. Elmin hüdudları üfüqü xatırladır. Nə qədər çox yaxınlaşırsansa, o qədər çox uzağa çəkilir. Biliklər də elədir. Nə qədər çox öyrəniriksə, bizə elə gəlir ki, heç də bilmir. Öyrənməkdən, biliklərə hiləməkdən yorulmayaq.